Rusiya NATO-nun sualtı infrastrukturuna hücuma hazırlaşır. Bunu NATO-nun baş katibinin kəşfiyyat və təhlükəsizlik üzrə köməkçisi David Cutler bildirib. O qeyd edib ki, bunun üçün Rusiya rəhbərliyi alyansın sualtı sistemlərini öyrənir. Cutler'ın sözlərinə görə Rusiya həm quruda, həm də su altında müttəfiqlərin mühüm infrastrukturunun xəritəsini çəkir və beləliklə Moskva, Avropa və Şimali Amerikadakı sualtı hədəflərə hücumlara hazırlaşır. O əlavə edib ki, əməliyyatda Rusiya hərbiçiləri və xüsusi təyinatlar iştirak edir. NATO baş katibinin köməkçisi xatırladı ki, Rusiya münaqişənin ilkin mərhələsindədir. İlkin mərhələlərindəki hərbi əməliyyatları məhz belə aparır. O kritik infrastrukturu məhv etməyə çalışır. O Moskvanın Ukrayna ilə müharibədə də belə taktikaya əl atdığını vurğulayıb.